Bugün səhər saatlarında Şirvan şəhərində yol nəqliyyat hadisəsi baş verib. Şirvan şəhər daxili marşrut üzrə hərəkət edən mikroavtobusla Şirvan Oyla məxsus xüsusi qurğulu KAMAZ markalı yük maşını toqquşub. Nəticədə mikroavtobusda olan 15 sərnişin müxtəlif bədən xəsarətləri alıb. Yaralılar xəstəxanaya çatdırılıblar. Onlardan bir nəfər reanimasiya şöbəsinə, digər 6 nəfər travmatologiya şöbəsinə yerləşdirilib. Digər sərnişinlər tibbi yardım göstərildikdən sonra ambulator müalicəyə göndərilib. Bildirilir ki, hadisə istixanada işləyən qadınlar şəhər mikroavtobusda işə gedərkən baş verib. Faktla bağlı araşdırma aparılır. Cəbrin Əhmədov, Səs TV, Şirvan.